Aynisoğlu institutunun bəzi ərazilərini boşaldıb. Bu barədə APA açıqlamasında Azərbaycan Milli Elmlər Akademiyasının Zoologiya İnstitutunun direktoru, fizika-riyaziyyat elmləri üzrə fəlsəfə doktoru Elman Yusufov bildirib. Aynisin boşaltmadığı otaqların da qaldığını vurğulayan direktorun sözlərinə görə, həmin otaqlarda şirkətin əmlakı, avadanlıqları var. Bu təxminən 1000 kvadrat metrə yaxın ərazini əhatə edir. Ayrıca bir sahə isə adiyyatı dövlət orqanları tərəfindən möhürlənib. Bu artıq Aynisin iradəsindən asılı deyil. Aynis istəsə də həmin avadanlıqları oradan çıxara bilməz. Aynisin məskunlaşdığı bina Azərbaycan Milli Elmlər Akademiyasına, Zoologiya İnstitutuna məxsusdur. Amma Aynis əmlak məsələləri dövlət komitəsi ilə müqavilə bağlamışdı. Bizim binada icarə müqaviləsi əsasında fəaliyyət göstərirdi. Sonradan isə dövlət komitəsi həmin müqaviləni ləğv etdi və əmlak Zoologiya İnstitutuna qaytarıldı. Bina qaytarılmalı idi, lakin bu çox çətinliklə baş verdi. Hazırda 80% ərazi Zoologiya İnstitutuna aiddir. Biz özümüz də çətin vəziyyətlə üzləşmişik. Fiziologiya İnstitutunun binası qəzalı vəziyyətə düşdüyü üçün onlar da bizim binaya köçürürlər. Ona görə də bizim yaşayış sahələrinə çox böyük ehtiyacımız var. Elman Yusufov Aynisin vaxtı ilə Zoologiya İnstitutuna məxsus binada qeyri-qanuni olaraq yerləşdirdiyini də qeyd edib. Bunlar hamısı faktdır. Akademiyanın prezidenti hörmətli akademik Akif Əlizadə rəyasət heyətinin iclasında bu barədə çıxış etdi. Biz o əraziləri çox çətinliklə geri alırıq. Sanki Aynisin əmlakının ödənişsiz gözətçisinə çevrilmişik. Qeyd edək ki, Aynis müstəqil yayın və media şirkəti müqavilə əsasında Zoologiya İnstitutunun binasını icarəyə götürüb. İcarə müqaviləsinin müddəti başa çatıb və yeni müqavilə bağlanmayıb. Milli Televiziya və Radio Şurasının 18 iyul 2016-cı il tarixli qərarı ilə Aynis telekanalının yayımı dayandırılıb. Aynis Sim Radiosunun lisensiyası ləğv edilib. Bakı Apellyasiya Məhkəməsi Milli Televiziya və Radio Şurasının iddiası əsasında telekanalının lisensiyasını ləğv edib.